Ortayla. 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 Ortayla.
Kokoş gözelliğin oynuyor. Kanka, kanka. Kanka.
ya me pierde la gana, así como que Yer var araba. Ama el idi, mən gördüm. O necə çıxdı olur qapı? Bəs sonra, qapın içində diyoruz da. Bəs sonra penaltı. Bunları qapçığa vurmaq da çətindir, aynı idi. Qapçığa da vurmaq da çətindir. Ya inanmıram, yaxındır. Bərk vursa gedəcək. Buradan penaltı, ya penaltı olur. Ama tuttu ha. Kaç biraz zayıf oldu. Ama yaxşı elədi ki, sənə vuranmazdı oradan. Hə. Orada buraxsan. Açılın.
Pasız oynuyorlar ya. Hele bizimki mi? Haa. Bir tekniği kalardı. Bizim için o vardı. Ben bak şey küçüğe misin? Top ayarında. Ya sağlığı da. Tekniği de değil. Ama ya bu var güçlü oyuncu vardı. Yaş tası zaten her şey yakışıdı. Var da yani. Ya tabi bizde kullanmıyor. Biz yaşta da. Ne oluyor öyle sahile beraber? Bir de Zaşita var sence. Abi şu Zaşita da dayanmalı cep kapısına gelir. Şimdi ne sorma. Yo yo. Bilmeden deydi axı. O bile ne bileyim kırmızı çıkarttı ya. Geri
Ha. Bizde de lette sen çok oynuyorsun ha. Karabağ'ın oynuyor. Gol bırak. Özümüze lezzetli. Böyle şey olmuyor. Vur. Eğer iki episode vursaydı oyunuz şu an. Ola diyon sen, o yıkılmıştı. Öldüm. Ne çoğalmış ne? Tertemiz, tertemiz, sağ. Sağ. Oy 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 normal miydi? 90'a. Kaptıya bak. Yo, çıkarttı gördün save'i. Normal neydi abi? Mehmet, gel Mehmet. Mehmet, gel. İlyas, sen gel. Gözde şeye gel, gözde.
Zarafatçı pis deyil, əxt zarafatçı. Yəni, onda bir şey yoxdur, yəni, buraxılan qollar, zarafatçı. Diyal qollar vuruldu. Ha. Gələr. Bütün nə var? Gəl oraya. Saxlasa vursan gol. Oy. Bu da pes qəşət ha. Bəxtin. Sen gel. Oy. Çinçiye Murat. En sevdiğim hareketim. Normal. Rafdı. Rafadan Elvin deyir sən öpürəm. Aile öldü. Sen o. Dünən gecə beynimi xarab elədi. 50 dəfə deyir qəhbələr oğlum. Krasavskam hocam maraqsız olaydılar ya. Çox maraqsız elədir. Bəyəkçi komanda ilə var idi, Real Sociedad var idi. Onlarla qaralar olsaydı, o bizə də 5 dirəşdi da 5-5. Narıncılar. 5-5-ə qaldır o bizlə. Sonra, hara baxırdınız? Gəl.
Bəhrul yoxdur da Bəhrul. Ay. Oy, oy. Dalı. Ölümlə mübarizə gedir. Şot ondandı. Bizdə nəsə 20-dən olur deyək. Bitirmədi, yetmədi. Hə, sənə. Tarixi geri dönüşəm. Onu vurardı krasav çıktı ya. Gel benim. Hazırım mı? Gel gel sırf kaldır ama bu Krasav çıktı dedi. Neçə dedim sən 36-yı soğanım. Elə zor deyə etim, tanımadığın adam olsun, soğasan geçsin. Amma keç nömrəsini zadı götürərdin, əxi, yenə alsa. Yenə alsa nömrəsini götürərdin. Yer mənimkini, alıb, siyo. Sən tərpətmə dayı. Çıxartmaqlarım var, havayla. Mən də sənə. Sən kim buradın lan? Oy!
Köşə çəkəm, iyi sonu yedim. Köşə çəkəm. Təzə sənətimiz. Barcelona Real oyunu çəkən heç böyle çəkmir. 5 dəqiqə alın, istəsən dəyişək. O Barcelona həmçə Real'a 4-2 olmuşdu. Ne işin əmək mi? Hər dəfə, hər dəfə. Bir sənəcə futbolda elə şey cərmədir, altdan rəqib komandanın üstünə vurub başlamaq. Allah haqq, sarı vərəqə dözü. O, sən nə deməkdir? Rəqibi hörmət eləməmək. Heç oyuncu yoxdur. Yox, yox. 11 nəfər var. Qapıya başladı. Krasov normal idi, ha, idi. Sənə. Yəni, məhlədən zətən uşaq çağırırlar, əx, oynasın. Keçər. Köçdü. 11. İlə çox ləngidir. 11-ə gəlir. Yox təsində. Cərmədə o da sarıdır. Bəla o mənim kimi oynayan idi. Diri qalıb, ey özü qaralı, fikir versən əfi. Əlinə dəydi. Dəyitsək oldu. Cərim. Mən sana məsələ, əlinə dəyitsək oluydu, amma belə dəyim. Hə, boy çatmadı deyir. Rav. Hə, nə oldu? Bir zərbələri də tutarır, deyirsən, hə? 3 dəyə qaldı. Nəsə şot? 12-11. Etdi, bizə rəqib tapıldı. Rəqib tapıldı bizə. Dirəşər yiyir. Bunlar da vücudu. Ömür boyu dirəşənməzlər. Bunlar qəşə oynayırlar. Bunlar özə diri deyib, sən nətirə? Nə də ürəklə vururlar, yenə də yeti. Və gözümə girəcək, eləmə. Oynamaq istəmir.
gol vuramayan çıxırıq. Oyun qutardı ya. Şu. Yarım saniye. Murat görmüş sen oynayandı gaga. Yeni de Murat görürüm ki oynasın. Sen öyle ha. Bir tane bizim hayırsız da Murat. 3 tane Murat. Sen öyle ha. Murat biraz sağ çıktı. Sen o köşe oynuyor. Asadım oyunda maraqsız olmadı yedim. Söyledi. Oy. Sakladı ha. Verim re. Bak. Vurdu bana. Onlara bak. Murat da. Dedim de yine kiribin içten kovdu. Çoştu mu? Birinci time sonra streşebiliyor. Ölürdü. Ölürdü. Oyun kurtarır bundan da.